Koronavirus pandemiyası ile mübarizə apardığımız bir vaxtda kafe, restoran, bərbərxana ve diğer ictimai yaşı obyektlerinin karantin rejimi qaydalarını pozaraq fəaliyyət göstərdiyi müəyyən edilmişdi. Bugünlərdə onların sırasına uşaq bağçası da əlavə olunub. Gəncədə Kəpəz rayon polis idarəsinin əməkdaşları karantin rejiminin tələblərini pozan uşaq bağçası aşkarlayıb. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejim qaydalarının təmin olunması istiqamətində Gəncə şəhər baş polis idarəsinin ve onun tabeli orqanlarının əməkdaşları tədbirləri davam etdirir. Gəncə şəhər Kəpəz rayon polis idarəsinin əməkdaşları inzibati ərazilərdə xidmət aparan zamanı rayon ərazisində gizli şəkildə fəaliyyət göstərən özəl uşaq bağçası aşkarlayıb. Dərhal polis əməkdaşları tərəfindən vətəndaş Gülnar Günəşliyə məxsus Montessori Kids Paradis adlı uşaq bağçasının fəaliyyəti dayandırılıb. Bağçadakı uşaqlar ailələrinə təhvil verilərək valideynlərə övladlarına qarşı məsuliyyətli olmağı, xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsi barədə xəbərdarlıq edilib. Günəşli və bağçanın digər əməkdaşları barədə qanuna müvafiq tədbir görülüb. Gəncə şəhər baş polis idarəsinin və Kəpəz rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə tətbiq edilmiş xüsusi karantin rejimində Gəncə şəhər Kəpəz rayonu Fikrət Əmirov küçəsi 4 ünvanda yerləşən Günəşli Günlar Nəsrəddin qızının rəhbərliyi etdiyi Montessori Kids Paradis uşaq bağçasının qanunsuz olaraq fəaliyyət göstərdiyi aşkar edilmiş